Siz gəlin ortada dayanın, siz birinci. Bu demək, oğlan cinayet törədib, ağır yazıq. Demək buna 10 il iş kəsiblər, adam öldürüb. 10 il iş kəsiblər, 8 ilini yatıb, 8 ildən sonra əfə düşüb. Adam öldürən axı əfə düşmür. Hə, İkram müəllim, adam öldürən əfə düşmür. Sizi ama əf veriblər, yoxsa vaxtından qalmamış cəzanı? Əfə düşmüsünüz? Ay, sağ olun. Demək ki, burada bunun o qədər, məsəl üçün, yüngülləşdirici hal o qədər çox olub ki, bunu məcbur edir. Özünü o cəza çəkmə müəssisəsində də yaxşı aparıb. Orada müsbət mülahizə veriblər ona. Ay, sağ, həm də ki, o mühüm məsələlərdir. O da var, bu da var. Ondan sonra nələrsə var, bunun boşuna nəsə buraxıblar. Bu da bizim verilişimizdədir. İndi bizə deyirlər ki, bunlar xaloğludurlar, heç demək ki. Doğmacı dayısı oğludur ya. Dayı oğlu bir boğludur. Ha, üçü de ayrı otur. Biri orada otur. Bunlar heç demir, birbirlerini tanımırlar. Bu nefer olur böyle. Ben şok. Münasibetimiz yoktu bizim. Ha, bak görürsünüz. Münasibet yoktu. Bu verilişte o kadar maraqlı. Böyle... Burada görürsünüz. Maskazı aşağı geldim. Geldim burada gördüm. Aşağı ile maskazı. Burada geldim gördüm onu. Ha? Dünen gördüm dünen. Ha, onun dişi, mikrofonla danış. Dişinin vəziyyəti pisdir daha o keçən dəfə. Ha, yaxşı belə oturmaq, dişimə görüb tanıram deyir. Məsələn, yaxşı, dişsiz adama kim gələr? Sən gəl dişləri düzəltdirəsən evlədin. Nə dedin amma? Bəs qız səni belə görəcək, qız maskası səni görməyəcək, dişlərin yoxdur. Sən maskanı aşağı sal, sənin dişin bizi maraqlandırmır. Eşidin, sən Tural. Mikrofonu yaxın tut, xarş edin, biraz da möhkəm danış. Deyirəm, bu kişi sənin neyindir? Bibim oğlu. Doğmaca bibin oğlu. Doğmaca bibin oğlu. Ay, şokdayım, həqiqətən şokdayım. Bəs siz niyə birbirinizə salam vermirsiniz, danışmırsınız? Nə məsələdir? Heç sən. Mən sözümdən çıxmışdı, aramız küsmüşdü bir-birimizi. Neçə il əvvəl? 2-3 ay bundan qabaq. Hə, 2 ay bundan qabaq. Sən sözündən çıxmışdın. Həbsdə olanda yanına gedib gəlirdi. Yaxşı, mən düşmüşəm dağlara, daşlara, bunu adam axtar. Demək, dayaqlı oturub bizim mənim yanımda, mən də adam axtaram ki, bunun xarakteristikasını versinlər də. Düz deyil, cəmaat yazır, yazır, yazır. O heç kənd cəmaatı özü də gördü. Dünən biz onların hamısını efirə gətirdik, səsləndirdik. Sən mənim yanımdasın, çək məni qurağa, reklam arası. Deyən, ay qız gəl, zəhmət olmasa bura. Bəs mənim dayım oğludur, Elqiz. Ya pis adamdır, ya yaxşı adamdır. O məndən balacadır, mənə gəlib yaxınlaşmadı, burada gördü. Mən də onsa küsülüydü, qarşı mənə də. Böyülük eləmək başqadır da, sən gələ böyülük elə. Ən əsas mənim maraqlandıran bir məsələ var ki, həbsxanada olanda yanına gedib gəlirdin ya yox? Bəli. Həbsxanada olanda yanına gedib gəlirdin? Mən onun yanına, elə pasiyan onun anası, mən aparmışam onun yanına. Ay, sağ ol. Halal sənə. Yaxşı, indi bax, barışdan söhbət gedirsə, sən yoldaşınla barışmaq istəyirsən, sizi biz barışdıraq da, bir-bir qucaqlaşın, bir-birinizə halallıq verin. Yəni, aranızda belə qlobal bir şey baş verməyib. Yox, elə bir şey olmuyor. Davadılaş olmayıbsa. Yox, olmuyor. Tural, gəl. Sən kiçiksən, gəl, Xatibə oğlunla görüş. Gəl. Mikrofonla daş, necə? Özümə söz vermişdim ki, düzdür, bibim oğuldu, doğma bibi oğuldu, söz vermişdim ki, mən danışmayacağım. Heç var. Gəl bura görüm, gəl burada dəyək görüm, niyə axı? Gəl bura, gəl. Mən çıxmışam, sözündən də çıxmamışam, öz vacib işim olduğuna görə işimi atıb gedəməmişəm, müəyyən səbəblərdə biraz sənə dinlə. Dinlə, səni təhqir eləyir. Bəli, ona görə də qəlbim qırıldı. Deyim də nə tər olsun. Hə, bir görək. Sahədə pres bağlatdırmışdım. Aha. Buna çatdım, 10 manat pulu verdim ki, otur burada, burada çardadır, otur kölgədə. Mən rapidlər burasına aparım, boşaldım, sahədə çox uzaqdadır. Kimsə oradan keçəndə, at arabası ilə, nəsəsə, otlardan aparmasınlar. Bu da eləmədi, onun üstündə birbirimizin aramız deyildi. Keçdiyin üstündə, boş verək sən də. Sən də, gəl boş şey üstündə. İnsana Allahın altında elə adam var ki, kaş deyir dayım oğlu olaydı. Ay, sağ ol. Biri deyir kaş bibim oğlu olaydı. O sənə iş tapışırıb, sənsən günahkar. Al, qucaqlayın, dur ayağa. Dur, dur, dur. Dur. Alqışlayaq. Yox, heç olmaz. Yox, bunu qeyd eləmək lazımdır. Verilişdən sonra. Hə, mənim. Bu görüşü elə belə, nədir, boş... Oğlum, adam qohum-qohumdan küsülü olmaz.